Baxın ki, biləsiniz. Bu dəfə sizə tarixin 10 ən yaxşı əl görüşməsini təqdim edəcəyik. Həmçinin fəslə uyğun yeməklərdən birinin reseptini göstərəcəyik. Bu aralar dünyaya meydan oxuyan Asiya kosmetikası və faydalarından da danışacağıq. Hazırlaşın, virtual turumuz isə Vanuatu adasınadır. Bundan başqa, kəssə hər kim tökülən qan izini, qurtaran dahi odur yer üzünü deyibən, bugün Hüseyin Cavid işığına sığınacaq. Beləliklə, başladıq. Bax, Aytən, bugün düşündüm və ağlıma belə edim, əsil xanımlara aid olan bir sual gəldi. Çünki nədənsə hər zaman söylüyürlər ki, məhz xanımlar daha çox hədiyələri, sürprizləri xoşlayırlar, belə edim, gözlənilməyən hədiyələri almaq. Və mənə də maraqlı oldu, məsələn, sənin belə edim də fərqli-fərqli xüsusiyyətlərini tanıram, amma məhz sürprizlərə qarşı münasibəti və hələ də bilmirəm. Mən düşünürəm ki, yəqin ki, sürprizlərə qarşı reaksiyam başqalarından daha çox olur. Çünki daha emosionalam, daha çox reaksiya verirəm. Amma baxmayasən, Sabina, bir şeyə fikir vermişəm. Oxuduğum hansısa kitab. Açıram onun ən axırıncı səhifələrini oxuyuram. Görüm, hansı qəhrəman ölüb, hansı qəhrəman qalıb, hansı ilə bir yerdədir. Öncədən onları bilirsən, sonra kitabı. Sonra qaldığım yerdə davam edirəm. Heç bilmirdim, yəni kitabı belə oxuyan insanlar da var. Hətta baxdığım hansısa seriallardan belə istəyirəm o kitabı oxuyum, görüm qəhrəmanlara nə olur ki, onun axırını bilim, sonra rahat-rahat baxım. Hansı serialı izləsən belə, onda belə deyim, serialın axırlarına baxacaqsan, sonra başlayacaqsan əvvəlinə. Amma bəzən düşünmək maraqlı olmur. Məsələn, mən özümü götürsəm düzdür, yəni sürprizləri sevirəm, belə deyim, qəflətən nəsə bir təəccübləndirsinlər. Amma yenə də insan düşünürəm, bir az da olsa hazırlıqlı olmalı, çünki bəzən bilmirsən nə kimi reaksiya verəsən hansısa bir hadisəyə və yaxud hədiyəyə. Bax, məsələn, bəzən olur daha bağlı, nəsə maraqlı ya da özünün istədiyin hədiyəni gözləyirsən və nəticə heç bir olur. Ümumiyyətlə, belə eləyərdim, hazırlayardım ki, ümumiyyətlə, bütün xanımlar məhz istədiyi hədiyələri hər zaman alsınlar. Mən də onu arzulayıram. Hər vaxtınız xeyr olsun, dəyərli Güney Azərbaycan izləyicilərimiz. Baxmağa nə var efirdədir və bugün də sizinlə bu gözəl studiyada düz bir saatlik həm söhbət mən Sabina və Aytən olacaq. Xanımlar və cənablar, xoş gördük sizi. Beləliklə biz başlayırıq və ilk rubrikamız hər dəfə olduğu kimi sağlam ol bölümüdür. Mən istəyirəm bu dəfə sağlam ol bölümündə ruhi sağlamlıqla bağlı danışım. Bax, ruhi sağlamlıqla bağlı düşünürsən, yəni ətrafımızdakı insanların ruhi sağlamlığı hansınınki qaydasındadır, hansınınki deyil. Bu barədə düşünürəm, onu ümumiyyətlə öncədən bilmək olmaz. Çünki bəzən insan sənə tam normal gələ bilər, amma hansı bir belə deyim hadisədə onun belə deyim qəflətən özünü tam fərqli aparmaq artıq onun ruhi qeyri-sağlamlığımdan düşünürəm, necə deyim, xəbər verir. Bax, Sabina, hesab olunur ki, əslində bütün insanlar, ətrafındakı insanların sağlamlıq durumunun nə yerdə olduğunun hamı bu haqda fikirləşir. Amma məhz anormal ruhi sağlamlıq necə deyərlər, onun disturu olsa da, amma ruhi sağlam olan insanların heç bir disturu yoxdur. Amma Aristotel də deyir ki, bir miqdar dəliliyin qarışmadığı heç bir ruh halı yoxdur. Onda belə çıxır ki, hamımızda ruhi sağlamlıqla bağlı hansısa bir dəliliyi var. Amma sağlam bədəndə sağlam ruh olar deyiblər. Elə sağlam bədən olmaq üçün nə etmək lazımdır? Əlbəttə, bizim sağlam ol bölümünü izləmək, elə isə gəlin bərabər baxaq. Bir daha salamlayıram sizə əziz izləyicilərimiz. Bu dəfə də Günəş İdman Klubunun karate müəllimi Orxan mənim yanımdadır. Və belə deyək də, biz karateyi sadəcə bir dənə ad altında bilirik ki, karatedir, amma onun da özünün içərisində bir neçə növləri var. Yəni, yarışları da yəqin bu növlərə görə seçilir, uşaqlar gedir. Bundan öncə biz sizə uşaqların məşqini təqdim eləmişdik, amma indi bir balaca fərqli olacaq uşaqların məşqi. O da onun karatenin növündən asılıdır yəqin ki. Bəli, karate... Bizim klubda karatenin iki növündən uşaqlar məşq edirlər. Bir Shotokan karate və digəri isə Kanta karate, full Kanta karate. Yəni bunlar, belə deyək, karate bir böyük bir aləmdir. Onun öz şaxələri var, orada bir çox növləri var. Və bizdə də ən geniş yayılmış Shotokan növü və full Kanta növündən idmançılarımız, uşaqlarımız gəlib, belə deyək də, bunun sirlərini yələnirlər. Full kontakt növü belədir ki,
Burada zərbələr daha sərt olur, belə deyək. Və Shotokandan fərqli olaraq buradakı zərbələrə necə deyərlər? Dözəsi olurlar uşaqlar. Həm dözəsi olurlar, həm burada kontrolsuz, belə deyək də, kontrol eləmir. Qaydalar biraz fərqlidir. Bəli, qaydalar bir balaca sərtdir. Shotokanda isə ondan fərqli olaraq zərbə həm tam şəkildə dəyməli deyil və belə deyək, burada daha çox uşaqların o reaksiyasıdır. O zərbəni belə deyək, göstərməkdir, nümayiş etməkdir. Uşaqlar bunlar bu idman növlərini, yəni karatenin bu istiqamətlərini seçəndə, yəni onu necə seçirlər? Və yaxud da valideynə daha çox hansını yəqin ki, daha az zədə alsınlar deyə dediyiniz digər variantdan istifadə. Yəni nəyə görə fərqlənir seçilir? O da bir valideynlərdə də bizim necə zövqlər müxtəlif olduğuna görə valideynlər var ki, məsəl üçün övladını gətirir. O deyir ki, bəli, mən istəyirəm ki, onun zədəsi olmasın, belə deyək. Zədəsiz daha bir idman növü olsun. Sözsüz ki, zədəsiz idman növü yoxdur. Shotokanın öz zədəsi olur. Kanta karatenin özünə uyğun zədələr olur. Elə valideyni var ki, deyir ki, mən istəyirəm ki, mənim övladım daha çox güclü bir sərt idman növü ilə məşğul olsun. Ona görə də bizdə seçim, klubumuzda seçim belə deyək də, rəngarəngdir. Həm bunu da seçə bilərlər. Bəs o hər ikisinə məşğul olanda uşaqların onsuz da o topladıqları enerji, güc ikisinə də onsuz da yəqin ki, eyni olur. Yəni fərqi yoxdur, yoxsa hardasa onların belə deyək, məşğul olduqları idman növünə görə onların biraz gücləri də dəyişir buna görə. Bilirsiniz necədir? Burada hərəsinin özünə uyğun belə deyək, çətinliyi, ağırlığı və məsuliyyəti var. Shotokan karatədə daha çox reaksiya, belə deyək, istifadə olunur. Kontakt karatədə isə bir balcada ağırlıq, yük biraz daha çox olur. Yəni, hərəsinin düzdür, asan idman növü yoxdur, hamısı çətindir. Yenə deyirəm, o da insanların xarakteri. Bəs bu istiqamətdə hal-hazırda yəqin ki, burada var da sizin tələbələriniz əlbəttə, ki, bizə onu praktiki şəkildə göstərsinlər. Əlbəttə, kontakt karatədən bizdə iki qat Avropa çempionumuz, başqa Avropa çempionumuz, dünya kuboklarının, belə deyək də, mükafatçıları var və inşallah onlar da nümayiş etdirələr özü. Biz artıq Orxan müəllimlə bayaqdan bəri danışırıq bu karate növləri haqqında, amma belə deyim də, elə siz də mənim kimi sadəcə adını eşidib, amma onların nə fərqi var və yaxud da ki, o necə bir növdür bilmək istəyirsinizsə, məsələn, mən bilmirəm, mənim özüm üçün izləmək maraqlı olacaq. Əgər sizə də maraqlıdırsa, gəlin birlikdə izləyək, görək Orxan müəllimin bayaqdan bəri bəhs elədiyi o karate növü hansıdır və necə olur. I say it so the ignorant ain't hear me. Though I got your attention, well let me rock it. Growing up, never really had too many options. You can sit around like a mist to be a problem. Living in a city where the women stay pretty, but the lovers never shown how to leave to get it popping. So much pain I set on, dog. Take a look at all these battle scars. Steady when I'm front like I ain't wrong. All I do is spit canines. That ain't all. Let's get even. Let's get even. But I always knew that. Salamlaşma adət və ənənələri hər bir ölkədə fərqlidir. Ona görə də adətən turistlər mütləq getdikləri ölkələrin salamlaşma mərasimləri ilə tanış olmalıdırlar ki, nəyisə səhv etmiş olmasınlar. Məsələn, Amerika Birləşmiş Ştatlarında salamlaşma olaraq adətən əllə görüşürlər bir-birini, gülümsüyürlər sadəcə və bir-birinə salam deyirlər. Amma öpüşmək burada qeyri-adi hal hesab olunur. Məsələn, elə Britaniyada da salamlaşarkən ancaq bir-birlərinə salam deyirlər. Amma məsələn, Fransada həm uşaqlar, həm böyüklər bir-birləri ilə salamlaşarkən onda bir-birini yanağından öpürlər. Amma məsələn, Yaponiyada salamlaşma hallarında nə əllə görüşürlər, nə yanaqdan öpürlər. Sadəcə və sadəcə bir-birlərini başlarına əyərək salamlaşmanı göstərirlər. Belə, adətən tamamilə yəni düzgün vurğuladım da oradan da yəni adətən biz düşünürük ki, salamlaşma yəni adi bir belə deyim prosesdir və hər kəsdə ümumiyyətlə bütün dünyada eynidir, amma sən demə onun fərqli-fərqli məsələn növləri var. Və elə hal-hazırda bəzilərin məsələ Almaniyada və Amerikada, Avropa ölkələrində salamlaşma prosesindən danışmaq istəyirəm. Demək ki, Almaniyada insanlar bir-birlərini gördükdə məs salam necəsən deyə söyləyirlər və ümumiyyətlə əgər bu salamlaşma 12-dən saat 12-dən əvvəl olursa, o zaman sabahın xeyir
söyləyirlər 12-17 arası olursa, demək ki, gün ortan xeyir və artıq saat 17-dən sonra məhz axşamın xeyir deyirlər. Amma bəzən... Məncə bizdə də elə deyirik də. Bəli, yəni bizdən tamamilə eynidir, yəni Almaniyada. Amma məsələn, Rusiyada və yaxud Avropa-Amerika ölkələrində tam fərqlidir. Məsələn, onlar salamlaşarkən nəinki yalnız salam, onlar insanların əhvalını soruşurlar, necəsən və yaxud işləri necədir və adətən fikir vermişsən bu suala, ümumiyyətlə, bizdə də hamı eyni cavab verir ki, yaxşıyam və çünki bu elə təəccüblü deyil, çünki ümumiyyətlə, əks bir cavab vermək və yaxud pisəm demək ədəbsizlik yəni sayılır. Amma məsələn, baba tam deyirik də bəzən. Bu da belə deyim də artıq. Zarafat da sanki yəni, biraz. Hər zaman yaxşı ola bilməli, amma kimdən soruşmursan, yəni ən pis günü olsa belə, depressiyada olsa belə, yenə də hər zaman söylüyür ki, yaxşıyam. Yəni, şablon olaraq, əslində, olaraq necə sənin deyilə ona görə soruşurlar? Məsələn, necə sən daha çox həkimlər sual vermədilər? Çünki o bizim dərdimizi əlac eləyə bilər. Sabina, bax, sən xoşdursan salamlaşarkən bir-birinə öpüşmə halını. Öpüşmə halını bəzən, məsələn, əgər makyajdayamsa və yaxud hansısa belə deyim, saç düzümüm varsa əlbəttə istəmərəm. Amma belə yəni adi, ümumiyyətlə, düşünürəm bu belə deyim, sadəcə olaraq hardansa gəlib və bir belə deyim, ənənəyə çevrilib, amma əslində olmasa daha gözəl olardı. Amma sadəcə olaraq fikir vermişəm, bəzi xanımlarda belə bir artıq durum var. Əgər öpüşərkən salamlaşmırsan, artıq inciyirlər və yaxud xətirlərinə dəyir ki, məni belə deyim də görəndə şad olmadı və yaxud mənimlə görüşəndə öpüşmədi. Bax, mən də heç bəyənmirəm. Bu salamlaşarkən öpüşmə halını heç doğru hesab eləmirəm və bəzən də problemlər yaşayıram bu hallarla. Çünki adam fikir verir, bilmir ona yaxın dursun və yaxud da yaxın durmasın. Bu amma əslində düzgün deyil məncə. Doğrudan da qrim var üzümüzdə və yaxud da bu düzgün deyil. Yəni çoxdan görmədiyin adamla bəlkə də görüşəndə salamlaşarkən yanaqdan öpmək olar, amma hər gün gördüyün adam məsələn işə gələrkən hamı ilə öpüşüb görüşmək. Hətta görürlər və bir neçə dəfə də yəni məsələn öpüşürlər görüşəndə və yaxud hətta bir neçə dəfə. Bəli, yəni belə məqam. Həddindən artıq səmimiyyətdir bəlkə bu. Bəlkə də. Və ümumiyyətlə, elə məhz belə salamlaşmaları nəzərə alaraq, bu dəfə biz 10 ən yaxşı salamlaşmanı sizə təqdim eləyəcək dəyərli izləyicilərimiz. Gəlin, bərabər izləyək. Amerika prezidenti Donald Trump'la Şimali Koreya lideri Kim Chen In'in Singapur görüşü zamanı dünya mediasının diqqətini çəkən əsas nüanslardan biri də liderlərin əl sıxıb görüşməsi idi. Bugün isə sizlərə tarixdə ən məşhur əl ilə görüşmələri göstəririk. Hitler və Chamberlain, 22 iyul 1938-ci il. Alman diktator Adolf Hitler və İngiltərənin o zamanki baş naziri Neville Chamberlain Almaniyanın Bonn şəhəri yaxınlığındakı Dresden otelində əl sıxışmışdılar. Liderlər Almaniyanın, o zaman Çexoslovakiyanın bir hissəsi olan Südeti işğal məsələsini görüşmək üçün bir araya gəlmişdi. Chamberlain İngiltərəyə sülh zəmanəti ilə qayıtmışdı, ancaq bir il sonra İkinci Dünya müharibəsi başladı. Churchill, Truman və Stalin, 23 iyul 1945-ci il. Amerika prezidenti Harry Truman, İngiltərənin baş naziri Winston Churchill və Sovet lideri Yosif Stalin Potsdam konfransında əl sıxışıb. Hər üç lider İkinci Dünya müharibəsindən sonra Avropanın xüsusilə Almaniyanın taleyi haqda qərar vermək üçün toplanmışdı. Johnson və Martin Luther King, 2 iyul 1964-cü il. Amerika prezidenti Lyndon Johnson və Martin Luther King Ağ Evdə vətəndaş hüquqları qanununun imzalanması üçün əl sıxışmışdılar. Qanun irqi, dini, cinsi və etnik ayrı-seçkiliyi qadağan edirdi. Mao və Nixon, 21 iyul 1972-ci il. Komünist Çin lideri Mao Tse-dun Pekində Amerika prezidenti Richard Nixonla əl sıxıb, ancaq bu əl sıxışması iki ölkə arasında illərdir davam edən düşmənçiliyi və inamsızlığı bitirmədi. Bununla belə illərlə davam edən ticarət müqavilələri üçün qapıları açdı. Qorbaçov və Reagan, noyabr 1985-ci il. Sovet lideri Mikhail Qorbaçov və Amerika prezidenti Ronald Reagan İsveçrənin Cenevre şəhərində əl sıxıblar. Soyuq müharibənin sonu yaxınlaşırdı. Thatcher və Mandela, 4 iyul 1990-cı il. İngiltərənin baş naziri Margaret Thatcher, Afrika Beynəlxalq Konqresinin lideri Nelson Mandela ilə əl sıxıb. Thatcher vaxtilə Afrika Beynəlxalq Konqresinə tipik terror təşkilatı demişdi. Mandela 1994-cü ildə Cənubi Afrikanın prezidenti oldu. Rabin və Ərəfat, 13 sentyabr 1993-cü il. Fələstin lideri Yasir Ərəfat, İsrailin baş naziri İsaq Rabinlə Vaşinqtonla əl sıxıb. Liderlər Oslo sazişinin imzalama mərasiminə qatılmışdı. Ev sahibi isə Amerikanın keçmiş prezidenti Bill Clinton olmuşdu. Makkinyes və Kraliça 2. Yelizaveta, 27 iyun 2012-ci il. Kraliça 2. Yelizaveta, Şimali İrlandiyanın baş nazir köməkçisi Martin Makkinyeslə əl sıxıb.
Belfast'da baş tutan bu görüşte el sıkışması saniyeler çekip, McGuinness daha sonra bu görüşü İngiltere ve İrlandiya halklarının öz aralarında yeni münasibeti təsdiq edən potensial adlandırmıştı. Obama ve Castro 21 Mart 2016-cı il. Amerika Prezidenti Barack Obama, Kuba lideri Fidel Castro ile Havana'da İnqilab Sarayında el sıxıb. Obama son 100 il ərzində Kuba'ya səfər edən ilk Amerika Prezidenti oldu. Castro görüşdə Amerikanın uzun illərdir ölkəsinə qoyduğu qadağadan şikayet edərək, münasibətlərin normallaşması üçün onların aradan qaldırılmalı olduğunu bildirmişdi. Santos və Timoshenko 23 iyun 2016-cı il. Kolumbiya Prezidenti Juan Manuel Santos, Timoshenko kimi tanınan Timoleon Jimenez ile sülh müqaviləsi imzaladıqdan sonra el sıxıb. Müqavilə Latin Amerika'da en uzun süren daxili müharibə kimi bilinen 52 illik savaşa son koyulmasında atılan mühüm addım idi. Hərəkətli yaya salam deməkdən ötürü, mən düşünürəm ki, lazımsız, kalorisi çox olan yeməklərə əlvida demək lazımdır. Məsələn, elə gəlin götürək pizzanı. Siz fikirləşirsiniz ki, pizza ancaq xəmir xörəklərindən olur. Heç də deyil. Məsələn, biz yayda qarpız pizzasını yiyə bilərik. Bəli, dəyərli izləyicilərimiz, yanılmadınız, bəzən qarpız pizzası da olur və düşünürəm, ümumiyyətlə, bəlkə də yayda ən gözəl çıxış yoldur. Çünki bəzən yay gələrkən insanın hətta iştahı belə pozulur və belə deyim, ağır, yağlı yeməklərdən sanki belə deyim, canımızı qurtarmaq istəyir və elə qarpız sevərlər üçün bu ideal bir təklifdir. Belə ki, hər kəs yayda düşünürəm, qarpız yeyir və ümumiyyətlə, onun belə bir pizza şəklində biz istifadə edə bilərik və qidalana bilərik. Deməli, bunun üçün nə etmək lazımdır? Çox asandır. Qarpızın ortasından bir dilim kəsirik və daha sonra onu məsələn qabın üzərində pizza şəklində 8 yerə bölürük. Daha sonra isə kimsə öz övgünə görə pendir üstünə əlavə edə bilər və yaxud nanə və budur. Artıq qarpız pizzamız hazırdır. Xoşdursan pendirlə qarpız yeməyi? Pendirlə yox, yəni ümumiyyətlə hər kəs görürəm, yəni pendirlə həddindən artıq sevir, amma mən sadəcə olaraq yəni qarpızı yeyirəm. Heç nəsiz pendirsiz. Mən də qarpızı çox bəyənirəm. Bəs ən çox qarpız yoxsa yemiş bəyənirsən? Yemiş. Mən də yemişi çox bəyənirəm. Amma sən bilirsən də bu məlumatı ki, əslində yemişlə bağlı bir yerdə yemək olmaz, insanı öldürə bilər. Düzdür. Bax, yay yeməkləri, əslində doğrudan da meyvələrlə biz yayda keçirə bilərik və çəki ata bilərik. Çəkə ata bilər, əlbəttə elə qarpız yedikdə, yəni ki, demək olar ki, tərkibində heç bir kalori yoxdur, bir az şirədir və elə daha çox, hətta belə deyim də, susuzluğu yatıstırır və doğrudan da məhz ona görə yiyə bilərik. Qarpızın tumlarını yersən, yəni? Yox. Yemirsən. Tumlarla bərabər yersən. Amma bəzən tumlarına olur. Da istifadə edirlər bəzi insanlar. Bəli, onlar hətta çırtdırırlar, qurudurlar. Qurudurlar. Məncə bizim bu rubrikamız yenə də çox dadlı rubrika olacaq. Gəlin birlikdə yay yeməkləri ilə bağlı desert rubrikasını izləyək. Azərbaycan mətbəxinin ən məşhur yay yeməklərindən biri də badımcan dolmasıdır. Dolmanı bişirmək üçün içləri doldurulmuş tərəvəzlər eyni qazana yığılır. İçət, soğan, pomidor, biber və reyhandan hazırlanır. Dolmalıq badımcanların hazırlanma qaydası rayondan rayona, hətta ailədən ailəyə dəyişir. Kimi badımcanı əvvəlcə suda pörtlədir, kimi qızardır, kimi toxumunu çıxardır, kimi çıxartmır. Kimi badımcanın papaq hissəsini kəsir və içini təmizləyib doldurur, kimi isə bir tərəfini kəsir. Bizə lazım olacaq ərzaqlar bunlardır. 1 kiloqram mal və ya qoyun əti, bəzəndə ətə qoyunun yağlı qoyruğu da qatılır. 3 baş soğan, 1 xörək qaşığı kərə yağı, 10 ədəd badımcan, 10 ədəd yaşıl biber, 10 ədəd pomidor, duz, istiot, sarı kök. Hazırlanma prosesi də çox asandır. Öncə ət və soğan ət çəkən maşında çəkilib qovrulur. Pomidorun içərisi səliqə ilə kəsilib çıxarılır və qarışım əlavə olunur. Üzərinə duz, istiot, hətta zövqə görə xırda doğranmış reyhan da səpilir. Badımcanlar suda pörtlədildikdən sonra yağda qızardılır. Biberlərin içərisi təmizlənir. Hər üç tərəvəzin içərisinə duz, istiot və sarı kök sürtülür.
Bu qarışım dolmamıza xüsusi ləzzət qatacaq. Artıq qovrulmuş ətin üzərinə kərə yağı da əlavə edib tərəvəzlərin içərisinə doldururuq. Səliqə ilə qazana düzürük. Üzərinə 100-150 ml su töküb dolmamızı bişiririk. Budur, dolmamız hazırdır, süfrəyə verə bilərik. Nuş olsun! İndi isə dəyərli izləyicilərimiz, biz davam edirik və əlbəttə ki, növbəti bölümümüz bəzən düzən olacaq və bu dəfə biz Asiya kosmetikasından danışacaq. Əlbəttə, bundan bir neçə buraxılış öncə biz fərqli-fərqli məlumatı burada izləyicilərimizlə bölüşdük. Amma əslində, ümumiyyətlə, bu kosmetika, bu yön haqqında o qədər çox məlumat var ki, bəzən bir süjetə belə sığmır və biz onun BB kremlərdən və eləcə də CC kremlərdən danışdıq. Bu dəfə isə mən Asiya kosmetikaların məhz qablaşdırmasından məlumat vermək istəyirəm izləyicilərimizə. Ümumiyyətlə, onu əlbəttə böyük bir parfümeriya və yaxud kosmetika mağazalarında nadir hallarda tapmaq olar. Xüsusi onlayn internet saytlarından sifariş edə bilərsiniz və yaxud ixtisaslanmış mağazalarda satılır. Və nədənsə məhz çox insanın onların gözəl, fərqli, kreativ bir qablaşdırmaları diqqəti cəlb edir və xüsusi qoxusu. Ümumiyyətlə, hətta mağazaya daxil olarkən hər bir kəsə onu məhz iynəmək təklif edirlər. Çünki bilirlər ki, o qoxudan sonra insan onu mütləq almaq istəyəcək. Düşünürəm, bu da bir marketing, belə deyim də, hiləsidir və çox insanların məhz bu cəhəti, yəni Asiya kosmetikalarını cəlb eləyir. Doğrudan da, bax, Asiya kosmetikalarından CC kremlər, birbaşa BB kremlər yada düşür Asiya kosmetikası deyərkən. Bax, onların həmişə qoxuları çox fərqlənir, insan onu çox bəyənir. Ümumiyyətlə, mən düşünürəm ki, məsələn, xanıma yaxın gedərkən ondan gələn hansı kremi və yaxud da pudri isə bu insana çox yaxşı təsir göstərir, hətta hansısa parfümdən belə daha yaxşı təsir göstərir. Bax, keçən verilişlərdə biz BB kremlərlə bağlı daha çox vurguladıq. İndi də istəyirəm biraz tamaşaçılarımıza CC kremlə bağlı məlumat verim, Asiya kosmetikası demişkən. CC kremlər BB kremlərin daha təkmilləşdirilmiş versiyasıdır, necə deyərlər və elə o da BB krem kimi Asiyada istehsal olunub. 2011-ci ildə ilk dəfə olaraq Singapur kampaniyası tərəfindən ixtira edilmişdi və ondan sonra bütün xanımların ən əziz və sevimli kreminə çevrilib. Ona görə ki, CC kremlər daha çox dəridəki qızarıqlıqlığı, rəng fərqliliyini götürməyə xidmət edir və dərini bərabər tonda tonlaşdırır. Hətta bu yaxınlarda ümumiyyətlə Asiya kosmetikasından maraqlananda, məlumatlar toplayanda belə bir xəbər də çıxdı qarşıma ki, ümumiyyətlə onlar məhz öz kosmetikasının keyfiyyəti üzərində həddindən artıq çox işləyirlər və bəzən hansısa belə deyim malı və yaxud yeni bir belə deyim kosmetikanı kəşf eləmək üçün və yaxud istifadə etmək üçün bəzən elə olur ki, şirkətdə bütün insanların üzərində onu test edirlər və doğrudan da çox maraqlıdır. Amma düzdür, mənfi cəhətləri də var, keyfiyyətinə görə güya söylüyorlar ki, onlar hələ də, yəni ümumiyyətlə fərqli-fərqli testləri heyvanlar üzərində yəni aparırlar, yəni bundan imtina etməyiblər və bəlkə də ona görə hər zaman yəni belə keyfiyyətli bir məhsul verə bilirlər. Amma necə düşünürsən, yəni dəyər buna, yəni bizim belə deyim gözəlliyimiz? Əlbəttə ki, dəyməz. Doğrudan. Belə maraqlıdır, gəlin isə indi isə bəzənib düzənməyi sevən xanımlar daha da yaxın otursunlar və Asiya kosmetikası ilə bağlı digər bir rubrikanı izləyək. Görəsən, Asiyalı xanımlar hər səhər və axşam öz dəriləri ilə nə edirlər ki, artıq 50 yaşa çatdıqda öz Avropalı yaşıdlarından qat-qat cavan görsənirlər. Statistika göstərir ki, Avropa qadınları gündəlik yuma və qulluqda 1-3 dəqiqə, Asiya qadınları isə 5-15 dəqiqə sərf edirlər. Bizə xırda bir məqam kimi görsənən proseduru onlar bir çay mərasimi kimi mühüm hesab edirlər. Bu prosedur 7 addımdan ibarətdir. İlk olaraq təmizləmədən başlamaq istəyirəm. Köpük, gel və ya sabundan istifadə olunur. Yuyunma prosesində
Asiyalılar üzlərinə eyni zamanda da qulluq istiqamətində yüngül masaj etməklə tənbəllik etmirlər. Bu, qan dövranını artırır və üzə sağlam bir rəng verir. Üz yuyulur, daha sonra dəsmalla nəmliliyi aradan qaldırılır və tonik tətbiq olunur. Tonikin funksiyasını dərinin üst qatını yumşaltmaqdır. Daha sonradan tətbiq olunan maddələr rahatlıqla üz dərimizə hopsun deyə. Epidermisə dərin təsir mərhələsi. Burada serum və gözəllik ampulaları istifadə olunur. Kremlər tətbiq edilir. Yağlı dəriniz varsa, o zaman yüngül nəmləndirici emulsiya istifadə etmək daha yaxşı olar. Xüsusi akne, qırış, sızanaq və ya pigmentasiya aleyhinə vasitələr. Ultrabənövşəyi radiasiyadan da qorunmağı unutmursunuz. Yatmazdan öncə asiyalı qadınlar göz, ağız və burun üçün nazik pambıq parçadan olan bir dəfəlik maskalar istifadə edirlər. Maskalar serum vitaminlərlə boldur. Bu isə öz növbəsində dəri problemlərini həll edir. Sonda onu da deyim ki, bizim üçün bu kosmetikanın yeganə dezavantajı ingilis dilində yazılarının tamamilə olmamasıdır. Onların nə üçün nəzərdə tutulduğunu dərhal başa düşmək də çətindir. Bax belə dəyərli xanımlar, artıq siz də asiyalı qadınlar kimi gözəl və incə olmaq istəyirsinizsə, o zaman bizi izləməkdə davam edin. İndi isə dəyərli izləyicilərimiz, biz özünə bax bölümünə keçid alırıq və bu dəfə cavan dəridən danışacaq. Ümumiyyətlə, düşünürəm, günəşli hava gələndə, yay gəldikdə mütləq və mütləq insanlar, ümumiyyətlə, hər xanımlar, həm bəylər üz dərilərini, ümumiyyətlə, dərilərini daha çox qorumalıdırlar. Çünki düzdür, deyirlər, günəşə çıxmaq, günəşdə qalmaq yaxşıdır. Çünki günəş şüalarından belə deyək, bədənimiz D vitaminini alır. Amma buna baxmayaraq, onun qeydinə də qalmalıyıq. Bundan əlavə, məsələn, üz dərimizin qocalmasına da səbəb olur və dərimizi cavan saxlamaq istəyirsə, elə günlü günlərdə yaya çıxarkən və ya dəniz kənarına çıxarkən mütləq, məsələn, gözaltı qırışlarımız yarana bilər. Əlbəttə, bu nahiyələri qorumaq üçün daha çox gün eynələrindən istifadə etməyə də tövsiyə görülür insanlara və yaxud ultrabənövşəyi günəş şüalarından fərqli-fərqli losyonlar və ya kremlər var. Onları da düşünürəm, mütləq hər bir insanın, belə deyim də, çantasında, xüsusən də yay mövsümündə olmalıdır. Bax, 25 yaşdan sonra sən demə, dərimizdə qocalma prosesi başlayır, dəri daha nazik olur, daha quru olur və qırışları özünə daha çox cəlb eləyir, necə deyərlər. Amma bu, orqanizmin ümumi qocalması ilə bağlı olduğuna görə bunun qarşısını almaq olmaz. Amma məsələn, biz bunu yavaşlada bilərik, bunun üçün də bir çox vasitələr var. Amma mən məlumatı oxuyarkən çox pis oldum, ona görə ki, sən demə, birinci növbədə dərini qırışdıran mimik hərəkətlərimizdir və hesab olunur ki, çox gülümsəyən xanımların üzündə qırışlar meydana gələcək. Amma mən də fikirləşəm ki, həmişə mən çalışıram, gülümsəyim. Bəs bu necə olacaq? Yaxşı. Düşünürəm, ümumiyyətlə, belə deyim, mimik qırışlar bəzən insanda yəni özünü biruzə verir, amma yenə də sən bilirsən ki, məsələn, bu qocalıq əlaməti deyil, göz nahiyəsində olan və yaxud yəni burada burun istiqamətində olan, yəni ona görə düşünürəm, insanlar onu sırf belə deyim də gözəl deyil deyə və yaxud qocalıb deyə qəbul eləmirlər. Çünki amma məsələn, bunu bilir ki, mimik qırışlar. Məsələn, tez-tez belə bir pafoslu fikirlər səsləndiririk ki, xanımlar, tək üzünüzdə qırışlar olsun, amma siz həmişə gülümsəyin.
Amma bax, Yaponiyalı qadınlar adətən yaşlarının artması ilə bağlı yaşlanmış vəziyyətdə belə onların dəriləri çox gözəl hamar və qırışsız olur. Səbəbi isə onda göstərirlər ki, sən demə Yapon qadınları dünyada ən az mimik hərəkətlərdən istifadə edən qadınlar olduqlarına görə onların üzündə qırışlar çox az meydana gəlir. İndi siz istəyirsiniz gülümsəyin, istəyirsiniz daha çox gülümsəməminizdən daha çox, məsələn, qırışlar sizi narahat edirsə, onda bəlkə elə gülümsəyək ki, məsələn, gözümüzün ətrafında qırışlar meydana mümkün gəlməsin. Mümkün deyil axı, o aytən məncə. Yəni düşünürəm mümkün insan gülərkən, yəni avtomatik olaraq, yəni gözləri belə deyim, göz nahiyələri qırışır və ümumiyyətlə belə deyim, emosiyalar gözəl olum, amma emosiyasız yaşayım. Heç vaxt yəni bunu seçməzdim mən. Düşünürəm, qoy olsun qırışlar, amma istədiyim vaxt və yaxud dostlarımla əylənəndə və yaxud nəsə bir gülməli lətifə işlədim, mən mütləq gülüm. Yəni ki, əsas mən düşünürəm Peki, budur. Peki, sən cavansan, hələ ki qırışlardan əziyyət çəkmirsən, ona görə belə düşünürsən? Yəni, mimik qırışlar var artıq, yəni hər kəsdə var. Göz nahiyəmdə ümumiyyətlə hətta çoxdur deyərdim. Amma hətta məni bir tərəfdən bu sevindirir, çünki demək ki, çox gülürəm və həyatım gözəl keçir ki, bax belə bir mimik qırışlarım artıq var. Bax, bu nə gözəl fikirdir. Ona görə də məncə elə ən birinci biz hətta mimik qırışlarımızı belə sevməliyik ki, ondan sonra özümüzü sevək və cavan qalaq. Gəlin birlikdə özünə bax rubrikasını izləyək. Hər insanın cavanlıq sirri müxtəlifdir, amma ortada ümumi nələrsə var. Elə biz də onlardan danışacağıq. Cavan qalmaq üçün ilk növbədə bağırsaqlar saat kimi işləməlidir. Qəbizlik orqanizmin zəhərlənməsi və dəri rənginin solması deməkdir. Şərt təbabətinə əsasən, nazik bağırsaqlar orqanizmin kökləri sayılır. Əgər ağacın kökləri möhkəmdirsə, onda müvafiq olaraq ağac çiçəklənir və o daha gözəl olur. Ağacın kökləri rütubətli olduqda isə təravətini itirir, solmağa başlayır. Eyni qayda bağırsaqlar üçün də keçərlidir. Bağırsaqlar fəaliyyəti normal və sağlam olarsa, müvafiq olaraq orqanizm də sağlam işləyəcək və insan ömrü uzanacaq. Bağırsağın sağlamlığı isə əlbəttə ki, yeməkdən asılıdır. Tərəvəz və meyvələr, təmiz su, az yağlı xəmir, salatlar və sıyıq, həmçinin səhərlər çoban yastığı çayı dərinin gözəl qalmasına çox köməkdir. Dərinin vəziyyəti içdiyimiz suyun kəmiyyət və keyfiyyətindən asılıdır. İnanmırsınız, bunu sübut etmək asandır. Dərinin epidermis qatında cavanlaşdırıcı qabiliyyətə malik kollagenlər var. Suya düşən zaman onların həcmi artır. Qabarmış kollagen daxildən dərinin təzyiqini artırır ki, bunun sayəsində qırışlar yox olur və ya azalır. Dərinin hamarlığı bu prosesdən asılıdır. Odur ki, çəkinizə müvafiq olaraq hər gün su içmək, dərinin cavanlığını saxlamaq və bir çox sağlamlıq problemlərinin yaranmasının qarşısını almaq və ya həll etməyin ən əlverişli üsuludur. Su orqanizmi oksigen və həyat enerjisi ilə dolduracaq və tezliklə sözün əsl mənasında siz üzünüzdə nəticəni görəcəksiniz. Dəriniz hamar, parlaq və yumşaq olacaq. İndi isə dəyərli izləyicilərimiz, gəlin sizinlə bərabər show business dünyasına da nəzər salaq və elə show business demişkən mənim çox belə maraqlı ifaçı haqqında xəbərim olacaq. Söhbət Kristina Aguilera-dan gedir. Ümumiyyətlə bəyənirsən bu xanımı, ümumiyyətlə onun ifa tərzini. Doğrudan möhtəşəm səsi var, səs imkanları böyükdür və bu yaxınlarda deməli o yeni albom üzərində çalışır və artıq sırf bu alboma görə fotosessiya keçirilir və deyilənlərə görə həmin o şəkillər çox cəsarətlidir. Əslində Kristina Aguilera belə deyim, cəsarətli hərəkətləri belə deyim sevəndir və doğrudan da əslində ondan hər şey gözləyirəm və izləyiciləri güya söylüyür ki, həmin Instagramdakı olan şəkilləri artıq paylaşıb və hər kəs o şəkilləri gördükdən sonra səbirsizliklə onun albomunu gözləyir. İzləyirsən sən onun sosial şəbəkələrdə? İzləmirəm, amma baxma, bax, mən səbəb oldu ki, fikirləşdim. Düşünürəm dərhal yəni səhifəsinə daxil olun, baxın nə şəkillərdir o belə, yəni hər kəs artıq bunu müzakirə eləyir. Əslində o cəsarətli pozları bizdə indi hazırda show biznesdə yay meydana çıxandan, yay fəsli gələn kimi elə başlayırlar, amma yəqin Kristina Aguilera qədər olmaz. Əlbəttə mənə də maraqlıdır onun şəkilləri. Mənim isə məlumatım Jennifer Aniston-dandır. Deməli, Hollywoodun baby face-li məncə ən gözəl aktrisalarından hesab olunur Jennifer Aniston və o həyat yoldaşı Justin Theroux-dan ayrılandan sonra mətbuata heç bir açıqlama vermir. Ümumiyyətlə, Jennifer həyatı haqqında danışmağı xoşlamır, amma həmişə də gündəmdə qalır, yəni sözün əsl mənasında. Amma onun yaxınları belə bir məlumat veriblər ki, Jennifer Aniston hal-hazırda tənhalığından zövq alır və o bunu heç
kimlə bölüşmək istəmir, çünki kifayət qədər xoşbəxtdir və xoşbəxtliyini izah eləməyə ehtiyac duymur. Belə, indi isə gəlin görək maqazin dünyasında olub bitənləri bizə Leyla danışacaq. Əməkdar artist Röyə Ayxan aylardır ki, qalmaqal yaşadığı və məhkəməli olduğu Aygün bəylər barədə açıqlama verib. Müğənni Instagram səhifəsində Aygün və qızı Cahanın fotosunu paylaşıb. O, həmin paylaşımda Aygünü bağışladığını qeyd edib. Bəli, haqqıma girdin, məni tanımadın, mənə qarşı haqsızlığım olmadan alım yazımı şübhə etdin. Əziyyətlə qazandığım, hətta neçə ailə dolandırdığım qazancımı haram adlandırdın. O gün səni izləyərkən həyatıma nifrət etdim. Ağlayaraq yaradana sənə cavab versin dedim. Amma o an unutdum ki, sənin qızın var. O, mən yaşayanın 50%-ını doğularkən yaşayıb. Deyirlər ki, günahlarımız övladlarımızın boynuna yazılır. Bundan qorxdum və sənə xoşbəxt ana olmağı arzuladım. Önümə qızınla olan görüntü çıxdı, gözlərim doldu və mən səni bağışladım. İstəyirəm ki, Allah da bağışlasın. Statın sonu. Xalq artisti Emin Ağalarov Adigea Respublikasının əməkdar artisti adını alıb. Sənətçiyə fəxri adını Respublika rəhbəri Murad Karalbeyeviç Kumpilov təqdim edib. Emin bu adın onun üçün gözlənilməz olduğunu bildirib. Gözlənilməz və xoş sürprizə görə minnətdaram. Göstərilən diqqətə və yüksək qiymətə görə təşəkkür edirəm. İngilis model Safi Gradın Medburn bölgəsindəki Pontaland qəsəbəsindəki evində ölü tapılıb. 32 yaşlı modelin ölüm səbəbi bilinmir. 2009-cu ildə Britaniya gözəli seçilən Gradının son aylarda depressiyada olduğu açıqlanmışdı. Qeyd edək ki, model Sevgi Adası adlı reality showda sevgilisinə xəyanətlə gündəmə gəlmişdi. Bir neçə gün bundan əvvəl tanınmış iş adamı Hakan Sabancı ilə müğənni Murad Dalqılıcın keçmiş xanımın, aktrisa Merve Boluğur'un sevgili olduğu məlum olub. Aktrisanın özünə yeni sevgili tapması, modelyer rəfiqəsi Elis Çakurcuoğlu ilə dostluq münasibətlərinin bitməsi ilə nəticələnib. Buna səbəb isə Elisin bir neçə ay əvvəl Hakanla sevgili olmasıdır. Elis Mervenin Hakanla münasibət qurmasına etiraz edib və onu bütün sosial şəbəkələrdən silib. Qeyd edək ki, Elis Muradla Mervenin toyunda nigah şahidi olmuşdu. Futbolçu Arda Turanla ailə quran Əslihan Doğan hamilədir. Cütlük Türkiyə millisinin qapıçısı Volkan Babacan və aparıcı Hilal Özdəmirin Çırağan Sarayındakı toy mərasimində iştirak ediblər. Əslihan Doğanın yenicə çıxmağa başlayan qarnı onun hamilə olduğu xəbərlərini təsdiqləyib. Doğanın 4 aylıq hamilə olduğu və doğulacaq uşağın cinsiyyətinin oğlan olduğu bildirilib. İndi isə dəyərli izləyicilərimiz hazırlaşın, çünki biz sizinlə bərabər virtual səyahətə çıxırıq. Bu dəfəki ünvanımızsa Vanuatu Respublikası olacaq. Bu, adalardan ibarət olan Respublikasıdır və Sakit Okeanın canubunda yerləşir. Etimologiyasına nəzər salsaq, deməli Vanuatu tərcümədə Vanua, yəni torpaq, ölkə deməkdir. Çox maraqlıdır ki, burada dövlət dili məhz sadələşdirilmiş ingilis və fransız dili sayılır və ümumiyyətlə, belə deyim, bu adalara, bu Respublikaya qıraqdan baxsan, sanki belə deyim, sudan çıxmış dağların zirvəsinə bənzir və hal-hazırda orada düz, belə deyim, ondan çox aktiv vulkanlar var və hardasa, belə deyim, təhlükəli bir turizm güşəsi sayılır. Amma məsələn, bax, təbii fişənglərin altında əyləşib, Vanuatu'nun yerli insanların rəqsini izləmək istəyirsinizsə, bura çox gözəl məkandır doğrudan da. Vanuatu xoşbəxt insanların ölkəsi adlandırılır. Sizə bir məlumatı qeyd eləmək istəyirəm. Deməli, burada rəqəmlər var. Vanuatu'nun vətəndaşlarının sayı 265 mindir. Amma məsələn, bir il ərzində ora səyahət edən turistlərin sayı məhz 238 min nəfərdir. Doğrudan da demək olar ki, vətəndaşları qədər turist cəlb edən
ölkədir. Məhz bir il ərzində. Elə bizim diqqətimiz də ona görə cəlb eləyib. Bax, doğrudan da görün, yəni özünüz elə bu rəqəmlər kifayətdir ki, buranın nə qədər turistik bir zon olduğunun fərqində olasınız. Mən düşünürəm ki, insan başqa yerə nə qədər uzağa gedir, getsin, fərqi yoxdur. Əgər beynindəki fikirlərdən uzaqlaşmaq istəmirsə və beynindəki fikirləri də özü ilə birlikdə götürməyəcəksə, onda heç arada istirahat eləməyəcək. Məncə siz bu bir neçə dəqiqə ərzində beyninizdəki bütün fikirləri kənara qoyursunuz və özünüzü yüngül hiss edərək elə bizimlə birlikdə virtual olaraq Vanuatu-ya səyahət edirsiniz və kifayət qədər özünüzü gümrah hiss edəcəksiniz, əmin olun. O biri ucu ifadəsinə sözsüz layiq olan bir yer var. Bu dəfə Sakit Okeanın cənub-qərbində, Yeni Zelandiyanın şimalında 83 kiçik adadan ibarət olan bir adalar toplusundayıq. Portuqaliyalılar buraya 1600-cü illərdə gəlsə də, bu uzaq adalardakı saxsı, keramika işlərinin tarixi eramızdan əvvəl 1300-cü illərə qədər uzanır. Qısaca, Vanuatunu ziyarət edənlər sadəcə təbiətin öz gözəlliklərini qoruduğu ekzotik adaya deyil. Arxaik bir yerə də ayaq basmış olurlar. Buraya gəlmişsinizsə, ilk öncə büdcənizdən kəsərək özünüzə yüksək keyfiyyətli fotoaparat alın və kəşflərinizi yerindəcə sənədləşdirin. Dünyada bir çox insanda, hətta milyonlarla insanda bu rəsimlərin olmadığına əmin ola bilərsiniz. Dəniz məhsulundan başqa tuluq deyə bilinən şirniyyatların, yerli ətlərin, xüsusilə bifşteklərin və yerli içkilərin dadına mütləq baxılmalıdır. Bura Sakit Okeanın cənubunda da səyahət üçün üst tuta biləcəyiniz ən gözəl adalardandır. Polineziya dilindən tərcümədə Vanua torpaq, ölkə deməkdir. Burada yerləşən adalar sualtı dağların zirvəsini xatırladır. Adalarda daim hərəkətdə olan 10 vulkan mövcuddur. Ən yüksək nöqtəsi Trambe Masanadır. Ada 6 əyalətdən ibarətdir. Yeyinti sənayesi əsasən balıqçılıq, meşə sənayesi, iri buynuzlu mal-qara yetişdirilməsi, 2009-cu ildə 55 milyon kilovat saat elektrik enerjisi istehsal edilib. Vanuatu Respublikasının rəsmi dövlət dili Bislam, sadələşdirilmiş ingilis dili, ingilis və fransız dilləridir. Vanuatu əhalisi əsasən xristiyanlığın presbiteriyanlıq qoluna sitayiş edir. Sayı 300 nəfərə qədər olan hərbiləşdirilmiş könüllülər dəstəsi də var. İndi isə dəyərli izləyicilərimiz, növbəti bölümə keçid almaq istəyirəm və bəlkə də çoxunuzun ən sevdiyiniz bölüm olacaq söhbət şəxsiyyətlərdən gedir və bu dəfə biz məhz Hüseyn Cavid'dən danışacaq. Hüseyn Cavid klassik Azərbaycan ədəbiyyatının ən yaxşı adətlərini yaşadı və inkişaf elətdirən sənətkarlardan biridir və ümumiyyətlə Azərbaycanın romantizmin banilərindən biridir 20-ci əsrdən söhbət gedir əlbəttə və ümumiyyətlə onun janr baxımından da sənəti çox fərqlidir. Yəni həm epik poemalar var, həm faciəvi, həm də dramatik və düşünürəm onun bəlkə də söylüyülər məhz həyatı qədər işləri də çox zəngin olub.
Hüseyin Cavidi Şərqin Şekspiri adlandırırlar. Nə qədər ki Azərbaycan xalqı var, tariximiz var. Hüseyin Cavid isə həmişə yaşayacaq. Ona görə ki onun yazdıqları Azərbaycan xalqının milli sərvətidir deyir. Ümummilli lider Heydər Əliyev mən isə istəyirəm Hüseyin Cavid irsindən bir beyt xatırladım. Nə eşq olaydı, nə aşiq, nə nazlı dilbər olaydı, nə xəlq, nə xaliq, nə əski həsrət olaydı. Nə dərd olaydı, nə dərman, nə şuur olaydı, nə matəm. Nə aşineyi vüslət, nə bari filqət olaydı. Zaman o zaman idi. O zaman ki Azərbaycanın uğrunda müstəqilliyə can atan insanların, millətin əvəzinə öz yazıları, şeirləri, ziyalı başları ilə mübarizə aparan insanların sürgün olunduğu, öldürülüb qanı batırıldığı, güllələndiyi dövrlər idi. Təsəvvür et, onları sözün həqiqi mənasında təhsil almamaq üçün mollaxanaya qoyurlar, amma onlar bir yolunu tapıb savadlanırlar. Həmən həqiqəti anlayır və vətənin müstəqil olmadığını görüb özlərini olayların ağuşuna atırlar. O olaylar ki 10 illiklər, hətta əsrlər sonra bəlkə də heç bu insanların qəbri nədir, sümüklərinin belə harda olması ilə bağlı heç bir fikir olmayacaqdı. Amma onlar şəxsiyyət olmaq üçün yaranmışdılar. Hüseyin Cavid, Azərbaycan ədəbiyyatında romantizm ədəbi cərəyanının əsas nümayəndəsi olan Hüseyin Cavid, milli romantik şeirin və mənzum faciənin banisidir. Hüseyin Cavid 1882-ci ildə Naxçıvanın indiki Kəngərli rayonunun Şaxtaxlı kəndində ruhani ailəsində dünyaya göz açıb. İbtidai təhsilini Naxçıvanda Molla Məktəbində, orta təhsilini isə Məmməd Ağa Sidqinin Məktəbi Tərbiyə adlı yeni üsullu məktəbində alıb. 1899-1903-cü illərdə Cənubi Azərbaycanda olub, Təbrizin Talibiyyə mədrəsəsində təhsilini davam etdirib. İstanbul Universitetinin ədəbiyyat şöbəsini bitirib. Naxçıvanda, sonra isə Gəncə və Tiflisdə 1915-ci ildən isə Bakıda müəllimlik edib. Hüseyin Cavid klassik Azərbaycan ədəbiyyatının ənənələrini inkişaf etdirən sənətkarlardandır. O, 20-ci əsr Azərbaycan mütərəqqi romantizminin banilərindən sayılır. Hüseyin Cavid sənəti janr və forma cəhətdən zəngindir. O, lirik şeirlərinin lirik, epik, epik poemaların Azərbaycan ədəbiyyatında ilk mənzum faciə və dramların müəllifidir. Keçmiş günlər adlı ilk şeir kitabı 1913-cü ildə çap olunub, amma daha çox dramaturq kimi tanınıb. Azərbaycan ədəbiyyatında ilk mənzum faciə olan Şeyx Sənan əsərində xalqları bir-birinə qovuşdurmaq üçün ümumbəşəri bir ideya ortaya atır şair. Hüseyin Cavid bu dövrdə tədriclə haqq verilmir, alınır ideyasına gəlib çıxmışdı. Yaradıcılığında mühüm yer tutan İblis, mənzum faciəsində dövrünün bütün mürtəcə qüvvələri, insan insana qurddur, fəlsəfəsinin tərəfdarları, 20-ci əsrin mədəni vəhşiləri olan dairələri İblis surətində ümumiləşdirir, işğalçı müharibələrə lənət yağdırır. 1926-cı ildə müalicə üçün Almaniyaya gedən və 7 ay Berlində yaşayan Hüseyin Cavid oradan ziyalıların mənəvi istirablarını əks etdirən bir sıra siyasi, lirik və lirik epik şeirlərlə qayıtdı. 20-30-cu illərdə Hüseyin Cavid bir sıra tarixi dramlar yazdı. Peyğəmbər, Topal Teymur əsərlərindən sonra yazdığı Səyavuş və Xəyyam tarixi dramları Hüseyin Cavidin tarixə, tarixi şəxsiyyətlərə baxışında ciddi dönüş oldu. Cənubi Azərbaycandakı azərbaycanlıların şahənşahlıq üsulu idarəsi əsarəti altında əzab çəkməsi, ən adi insan hüquqlarına məhrum edilməsi də vətənpərvər şair kimi Hüseyin Cavidi çox düşündürürdü. Məhz onların bu vəziyyətinə Telli Saz dramı və Kör Neyzən poemasını həsr etmişdi. Sovetlər Birliyində totalitarizmin dəhşətli dövründə Hüseyin Cavid sosializmin dırnaq arası nəaliyyətlərindən yazmağı özünə rəva bilmədi. Stalini, Azərbaycan ağalarını məth etməkdən qətiyyətlə boyun qaçırdı. Ona görə də bu məthin şəxsiyyət Sibir buzlaqlarına, Magadana sürgün edildi və 5 dekabr 1941-ci ildə İrkutsk vilayətinin Tayşet rayonunun Şevçenko kəndində həlak oldu. Azərbaycan ədəbiyyatının söz və fikir zadəganıdır Hüseyin Cavid. Daxili ləyaqəti sənət idealına son dərəcə uyğunlaşmış bir insan. Bəlkə də bu sənət idealı onun daxili ləyaqətini illər, 10 illər boyu formalaşdırmışdı. Gözəllik namına, sevgi namına yazan
böyük sənətkar, neft buruqlarından və dəniz qəhrəmanlarından, tarlada səhərdən gecəyə dək çalışan əmək qabaqcılarından tərənnüm dolu süni misraların sayını çoxaltmırdı. Azərbaycan yaradıcı fikri bu süni misralar təlatümündə boğulduğu bir zamanda həyatı bahasına olsa da Cavid öz sənət idealına xain çıxmırdı, onu satmırdı. Gözəllik və sevgi şairi idi və eləcə də qaldı. 1982-ci il oktyabrın 26-sında Hüseyin Cavidin nəşi Moskvadan Bakıya, sonra isə Naxçıvana gətirilir. Naxçıvanda evinin qarşısında dəfn olunur. Ölüm adətən insanların gündəliyində yer almır, qeyd edilmir. Amma şəxsiyyətlər bu təbii həyat hadisəsini nəinki gündəliklərində qeyd etmək, öz seçdikləri həyat yolu ilə ölümü həyat peyklərinə çevirirlər və ən gözəl nəticə isə odur ki, heç vaxt ölmürlər. Bax belə, dəyərli Güney Azərbaycan izləyicilərimiz, bugünə olan maraqlı buraxılışımız da yavaş-yavaş öz sonuna çatdı. Lakin siz heç də təəssüflənməyin, çünki bizi izləmək istəsəz bunu hər zaman eləyə bilərsiniz. Hal-hazırda ekranınızda gördüyünüz bizim Instagram, Facebook və YouTube səhifələrimizin sayəsində. Bu gözəl studiyada isə düz bir saatlik həmsöhbətiniz hər zaman olduğu kimi mən Sabina və Aytən idi. Və bizim əlimizdə gördüyünüz bu geyimlərə görə biz yenə də Esentrikə təşəkkürümüzü bildiririk. Düşünürəm ki, gündəlik veriliş və iki xanım aparıcı hər gün sizə yeni geyimlər təqdim edirik. Doğrudan da az deyil və kifayət qədər həmin mağazada rəngarəng bol geyim çeşidi var. Belə biz gedirik ki, növbəti verişlərlə sizin evinizə qonaq gələk, siz isə bizi izləməyi və gözləməyi unutmursunuz. Sağ olun, salamat qalın. Hələlik.